Hər vaxtınız xeyir olsun. Təkrar sizi Bakı İqlim Həftəsinin ikinci günündən salamlayırıq. Az öncə, öncəki efirimizdə qeyd etdiyimiz kimi, bugün məhz Bakı İqlim Həftəsinin ikinci gününə iqlim dəyişikliyi yaşayan dünyada cəmiyyətlər gələcəyə necə hazırlaşır mövzusuna start verildi. Bunun müzakirəsi ilə start verildi. Amma bu müzakirələrə başlamadan öncə müxtəlif çıxışlar oldu ki, həmin çıxışlardan biri də COP29-un prezidenti Muxtar Babayevin çıxışı idi və öz çıxışında Xəzər dənizinin suyun azalmasına diqqəti çəkdi və bunun sahilyanı ərazilərə eyni zamanda bioresurslara mənfi təsirindən danışdı. Eyni zamanda bildirdi ki, dayanıqlı qida və su sistemləri qurulmalıdır ki, iqlim dəyişikliklərinə tab gətirə bilək. Eyni zamanda çıxışlardan biri də Kənd Təsərrüfat Naziri Məcnun Məmmədovun çıxışı idi və iqlim dəyişikliklərinin kənd təsərrüfatına təsirlərindən danışdı və bildirdi ki, hazırda islahatlar aparılır və bu islahatların özəyini su resurslarının idarə olması və torpaq resurslarından səmərəli istifadə təşkil edir. Hazırda davam edən iqlim dəyişikliyi yaşayan dünyada cəmiyyətlər gələcəyə necə hazırlaşır mövzusundakı panel sessiyalarda isə müxtəlif təqdimatlar oldu. Qeyd edim ki, çıxışçılardan biri Kənd Təsərrüfat Nazirliyinin aparat rəhbəri Azad Cəfərlidir. Öz təqdimatında Qarabağda minalardan təmizlənən ərazilərin kənd təsərrüfatına qaytarılması və kənd təsərrüfatında istifadəsindən danışdı. Öncə qeyd etmişdim, COP29-un prezidenti Muxtar Babayev və Kənd Təsərrüfatı Naziri Məcnun Məmmədovun çıxışları oldu və həmin çıxışlardan səsləndirdiyim statlar təbii ki, qısa bir hissə idi, amma mən istərdim daha geniş versiyanı hazırda sizə təqdim edək. Xəzər dənizinin də su səviyyəsi azalmaqdadır və su səviyyəsinin aşağı düşməsi artıq ciddi şəkildə dənizin ekosisteminə və sahilyanı zonaya təsir göstərib, sahilyanı zonada olan biomüxtəlifliyə təsir göstərib və əgər biz indi tədbirlər görməsək, bu dağıdıcı təsirlər artıq dünyanın hər yerində bir norma halına çevriləcək. Kənd təsərrüfatı sektoru hal-hazırda çox böyük islahatlar həyata keçirilir və su resurslarının idarə olunması, eyni zamanda da torpaq resurslarından səmərəli istifadə eləmək bu islahatların təməlində dayanır. İqlim dəyişikliyi kontekstində su resurslarının idarə olunması və eyni zamanda kənd təsərrüfatının idarə olunması bizim üçün çox vacibdir və bizim əsas məqsədimiz öz fermerlərimizə müasir texnologiya vasitəsilə kömək etməkdir.